Ha dağlı şurada ne durursun? Vallahi. Ha var ya dağlı. Ama senin kızda oturun da ne? Taksi döş sen. Ben bir ehliyet çıkacağım. Ben bir ehliyet çıkacağım. Öyle pul verirsen bunu öyle. Bir gel. Ben bir çıkmayayım bana. Bir ben bunu bir. Buna da çıkanda diyene ki sen ha. Ben gelemedim. Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən qəbul edilən xüsusi karantin rejimi ilə əlaqədar Tovuz rayon polis şöbəsinin əməkdaşları gücləndirilmiş iş rejimində çalışırlar. Asayiş keşikçiləri Tovuz rayonu Qovlar şəhərində mövcud vəziyyətə bir daha nəzarət edib. Müəyyən edilib ki, şəhər ərazisində durum sabitdir, karantin rejiminin tələblərinə tam əməl olunur. Polis əməkdaşları küçələrdə yaşı 65-dən yuxarı olan şəxslər müəyyən etdikdə onlara evinə qədər müşahidə edərək bir daha çölə çıxmamaq barədə xəbərdarlıq ediblər. Həmçinin xidmət avtomobillərlə rayonun müxtəlif kənd və qəsəbələrində sakinlərə evdə qalmaq tövsiyə olunub. Görülən bu tədbirlər vətəndaşların sağlamlığının qorunması və virusun törədə biləcəyi digər fəsadların qarşısının alınması məqsədi ilə həyata keçirilir. İndi 5 dəqiqə çıxmışam, deyirəm biləsə almağa gəlmişdim. 2 dəqiqə gedirəm. Maska da kirləmiş, elektrikdən baxdım, alamadım. İndi gedirəm biləsə bir şey. Hardan Bayta pul götürdüm ben bu yerden çıkıp bakta çıkıyorum. Olmaz ha, ben maskadan istifade edemezsiniz. Kardeşten istifade edemezsiniz. Karantin rejimi olmuştur. Olmaz ha, değil de kaçınmaz. Bir de gelen. Sağlığımıza zarar edilsin. Gözünüzden bağlı gidesiniz yerden aile üzülenmeye sarar dersiniz. Olmaz böyle çıkar. Gelen. Zahmet olmasa niye çıkarsınız bakta çöler? Bununla bağlı bir bize değil. Bak biz size değilim ama çıkma olmaz. Vatandaşlara mariflendirilir paslayanı polis sizin. Keşinizdədir. Bəs maskanız yoxdur, əlinizin əlcəyiniz yoxdur, belə çıxmaq olmaz. Maska tutarırız, apteklərdə yoxdur, tapamıyız. Var apteklərdə istəsəniz, təşkil edəmək olar, alabilərsiniz. Belə bizim kəmsədə aptek var, məsəl üçün çıxmışam. Bax, özünüzü xəstələndirirsiniz, siz özünüzdən bərabər gedib evdəkilərə sala bilərsiniz. Bununla bağlı? Vacib lazımdır ki, çıxmışam. Ben Hacı Evcəyir, biz bu son bu virusun əlaqədar olaraq Avramet şirkəti, Zeytun şirkəti yardım edir bizlərə. Gün ərzində 50 dənə maska gəlir. Biz də vətəndaşlara sata bilirik də. Bir dənə, iki dənə, üç dənə belə təqdim edə bilirik. Hal-hazırda yoxumuzdur. Bugün birinci günü, iş günü olduğuna görə də yoxdur. İndi gələcək maşınlarımız. Hamısı olacaqdır. Mən Hacı Validə, Dəmir qızı, Canıqlı sakiniyəm. Bu koronavirusa görə bilirəm qanun qayda nədir, nə olduğunu. İmkan olmur, 10 nəfər külfətdən un almağa gəlmişəm. İndi sağ olsun icra nümayəndələri mənə köməkdarlıq elədi, unumu aldı, yola salıb gedirik. Maska yoxdur apteklərdə. Apteklərdə maska yoxdur. Ona görə taxmamışam. Məhəmməd Mikayıl oğlu, Baru Məhəmməd Mikayıl oğlu, Qovla şəhəri yerləşən çörək sexini sahibiyəm. Biz bugünkü verilən qərara tam prezidentimizi dəstəkləyib, hər bir şey yerinə yetiririk. Bugünkü gün biz cəmaatın tələbatını ödəyirik. Çörək istəyənin bir qayda olaraq çörəksiz qalmır və istəyən adamlara da 26 manatla hər bir adamı evinə lazım olanda özümüz pulsuz evinə çatdırırıq və tələbatını təmin edirik. Heç bir narazılığım yoxdur və göstərilən qarantiyada düzgün əməl edirik, dezinfeksiya işləri aparırıq. Yəni Allah birincisi prezidentimizi qorusun, sonra hamımızı qorusun. Allah hamımızın köməyi olsun. Dəstəkləyirik.